Ölkə çempionatının 30-cu turunda nəhayət ki, Turan Tovuz azərkeşi 5 turdan sonra öz meydanında qələbəyə sevinə bildi. Maraqlı bir geri dönüş izlədik. Söhbət Turan Tovuz sabah maçından gedir. Turan Tovuzdan bəhs eləyəcəyik. Gördüyünüz kimi təkdə elə Azər İsmail mənimlədir. Qonağımız da var. İndi təqdim eləyəcəyik. Azər, sənin də bir əlavən var. Bəli, məncə dördlüyü rəsmiləşdirən oyun idi bu və demək olar ki, hər nə qədər bundan sonrası və buna qədərlə bağlı beynimizdə suallar çox olsa da, turnir cədvəli baxımından, tilsimi sındırmaq baxımından çox vacib, çox kritik oyun. Belə oyunlarda qələbənin necə qazanılması müzakirə olunmur. Təbrik edirik. Çox vacib bir qələbə idi. İşin Avrokubok hissəsi həll olunduğuna görə və qalır işin kubok məsələsi. Onu indi əlbəttə ki, zaman göstərəcək. Qonağımız isə tanınmış idman jurnalisti Araz Əhmədovdur. Dünənləri mən Araz müəllimlə telefonda danışanda, deməli, oyundan 2 saat sonra idi. Qeyd edim ki, gələ bilərsinizmi? Dedi ki, hə. Ondan əvvəl soruşdum ki, necə, siz nə edirsiniz? İnsan dedi ki, 2 saat keçib oyundan, amma hələ də Turan Tovuzun oyununu incələyirdi. Araz müəllim, xoş gəlmisiniz. Xoş gördük, Emin, bəli. Nəyi incələdiniz? Ümumiyyətlə, nəyi incələdiniz? Nəyə baxın? Yəni 2 saat, mən belə başa düşdüm ki, maraqlı oyunlardan biri də elə sizin üçün həmin söz gedən görüşü idi. Buyurun. Mövsümün əvvəlində kimlər desə ki, yəni Turan azarkeşləri baxımından mövsümün sonuna yaxın ən vacib maç sizin üçün Turan Sabah maçı olacaq, heç kim inanmazdı. Amma bu artıq reallığa çevrildi və Turan Sabahla görüşdə ilk dördlüyə qalmağı və 4-cü olmağı garantilədi Azərbaycan Premyer Liqasında. Nəyi incəliyirdim? Çünki epizodlar çox idi. Ən əsası bilirsən ki, Sabah tərəfi qırmızı vərəqəyə çox ciddi şəkildə etiraz elədi və hətta Bereduzski də bundan bağlı danışmışdı və Sabah rəhbərliyi də açıqlama falan verdilər. Həmin epizodu dəfələrlə təkrar izlədim, amma mütəxəssislərin təbii ki, rəyinə də ehtiyacım var idi. Onlarla da danışdım, epizodu onlara da baxdırdım və birmənalı şəkildə mənə gələn cavabların hamısını yəni göstərib nümayiş etdirə bilərəm. Büzdadlarını göstərməyəcəm ki. Yox, problem yoxdur. Ümumiyyətlə mütəxəssis rəyi öyrəndiniz də özünüz üçün. Hamısı bildirir ki, birmənalı şəkildə qırmızı vərəqə var və haqlıdır. Maraqlıdır ki, Turan Tovuz tərəfdən də etirazlar çox idi. Sabah hər nə qədər özünü haqlı çıxarmağa çalışsa da, Turan Tovuz azarkeşləri də elə düşünürdü ki, hakim komandaya qarşı kifayət qədər haqsızlıq eləyib, çətinlik yaşadı bu oyunda. Sən Qurban Berdiyev karyerasında, 50 illik karyerasında ilk qırmızı vərəqəsini gəldi. Və haqsız da etiraz deyildi. Yəni hələ elə bir kadro olmayıb ki, Qurban Berdiyev yəni meydanı öz məşqçilər korpusunu tərk eləsin. Hətta o ilk dəfə olduğuna görə bilmirdi necə sıxmaq lazımdır. Arxaya qabağa getdi, çölə baxdı elə, sonra başa düşdü ki, buradan getmək lazımdır. Sadəcə olaraq orada həmin epizoddan sonra ortada Yunus Hüseynov getdi. Orada da hətta insanın reaksiyasını başa düşmək olar ki, mən nə qardım qadam. Mən deyinədim ki, orada çıxartırsan. Yəni orada hakim bizə yaxınlaşana verirdi bu vərəqəni. Və Yunus Hüseynov da getdi onların, yəni vərəqə alanların içinə düşdü. Üzr istəyirəm, biraz öncə dediyin məsələyə bir də qayıtmaq istəyirəm. Orada bir nüansı xüsusi vurğulayacağam. Əslində sən çox gözəl dedin orada. Dedin ki, hakim kim ona yaxınlaşırdı, hamıya sarı vərəqə paylayırdı. Bu nədən irəli gəlir? Birinci məsələ, hakimin kimliyindən asılı olmayaraq. Ola bilər ki, orada Əliyar Ağayev də olsun, mənim üçün fərq eləməz. Hakimin namsızlığından. İkinci məsələ, hakimin oyunun iplərini əlindən verməsindən. Üçüncü məsələ, Azərbaycan hakiminin təəssüflər olsun ki, VAR-ın Azərbaycan Premyer Liqasına gəlməsindən sonra daha da getdikcə pisləşməsi. Yəni fayda gözləyirdik, amma fayda görmədik. Mən əksinə deyərdim. Azərbaycanda əvvəlki hakimlik bundan daha yaxşı idi. Niyəsini deyəcəm. Əvvəlki hakimlər avtoritar oyunu idarə edirdilər. İndiki hakimlər oyunu əvvəlki yaxşı gücləri ilə idarə eləmirlər. 40%, 50% özlərinə güvənləri var və o güvən də bəzən səhv çıxanda oyunun ipləri qopur. Baxın, sən Qurban Berdiyev və yaxud Yunus Hüseynov və yaxud Emin Şəmsiyev və yaxud Araz Əhmədov sənə etiraz üçün yaxınlaşanda ona sarı vərəqə verə bilməzsən. Sən əgər oyunun hakimsənsə, ədalət təmsilçisindən gedir söhbət. Bunun adı belədir. Bəli. Sən onlara situasiyanı izah eləməlisən. Əgər sən o situasiyanı ona izah eləməyə bacarmırsansa, demək sənin hakimlikdə yerin yoxdur. Azərbaycan hakimliyinin öz ağırlığını bəli, razıyam. Böyük məktəbi var. Azərbaycan hakimliyi bu deyil. Azərbaycan hakimlik məktəbi dünya çempionunu müəyyən edən bir məktəbdir. Bəli. Amma indi hansısa Turanda bir köməkçi məşqçi sənə yaxınlaşıb hansı epizodla bağlı etiraz bildirir və sən onun səsini boğmaq istəyi ilə ona sarı vərəqə göstərirsən və yaxud qırmızı vərəqə verirsən.
Bu hakimlik deyil. Yəni insan da demək istədiyini demədi. Daha sarını görəndən sonra dedi bunun dalından bir dənə də sarı gələcək, mən də gedəcəm. Bu idarəçilik deyil. Növbəti oyunu nəzərə aldı Yunus Sönü, fikirləşdi ki, Qurban Berdiyev və mən növbəti oyuna komandanın kim çıxaracaq? Belə məsələlər var. Ona görə Azərbaycan hakimliyinin Deblekeri yox, istəyir kim gəlir gəlsin. Mən bu yaxınlarda Brüsseldə idim. Kim gəlir gəlsin, fərq eləməz. Azərbaycan hakimliyinin geriyə getdiyini hamımız görməliyik. Yəni bu faktı da əlavə də eləyəcəm icazə versəz. Buyurun. Deməli Rövşən Nəzərov AFA prezidenti açıqlama verdi AFA-nın son hesabat İtiraf elədi. konfransında. Hə və orada bir hissə var. Necə ki deyir, hakimlərin ağırlığı olmur. Vardan sonra artıq başqa tərzdir. Orada da statistika üzərindən açıqlama var. Bir indi narazılıqlarını bildiriblər ki, hakimlərlə bağlı problem var. Amma müdafiə olunan tərəfi işin necədir? Verilən qərarların 80 neçə faizi doğrudur. Araşdırmalarımız göstərir ki. Və bu prinsipdən yanaşmağa çalışırlar. Əslində hər oyun Premyer Liqada bax son 2 turda 5 oyundan 3-ündə 4-ündə hakimliklə bağlı üsyan var, narazılıq var da. Amma sənədlə, sübutla vəziyyətin yaxşı olduğunu və yaxud da ki, faciəvi olmadığı təqdim olunmağa çalışır. Amma əslində çox faciəvi vəziyyət. Son aylarda don geyindirirlər. Yox, mən belə deyərəm. Yəni o statistikanı bilmirəm hardan götürüblər. Yəqin ki, Azərbaycan Premyer Liqasının maçlarına uyğun olaraq deyirlər o statistikasını. Mən onda o zaman qayıdıb gəlirəm, onları nümunə kimi göstərmək istəyirəm. Azərbaycan 1-ci liqasını, Azərbaycan 2-ci liqasını, Azərbaycan Region liqasını. Və o statistikanın işə yanaşma doğru deyil. 80% onlar da mı daxildir bura? 80%-in doğru olmağı normaldır da. Yəni bu belə deyək, bu xırda faullar olsun, kartlar olsun, hamısını hesablayırlar və deyir 80% düzdür. Amma o 20% bütün oyunların və klubların taleyini həll edir. O 20% çox ciddi problemdir. İndi 87% az faiz deyil əslində. Az faiz deyil. Yəni problem ordadır. Bu yaxınlarda bir hadisə olmuşdu. Gör indi biz təsəvvür edin oyunu müzakirə eləmirik, amma nəyi müzakirə eləyirik? Bir hadisə olmuşdu. Bir hadisə ilə bağlı bir bizim sabiq FIFA referisi var. Ona müraciət elədim. Mən ona epizodlar göndərdim. Göndərdiyim epizodlar 12 epizod idi bir oyunla bağlı. Yəni özü də yəqin ki, etiraf eləyər. Yəni mən adını da deyə bilərəm, amma problem yoxdur mənim üçün. Zaten mən həmişə dürüst olmuşam hər kəs qarşısında. Və göndərdiyim epizodlardan mənə geri göndərdi ki, bu 12 epizoddan 5-ində bəli, siz deyəndi, haqlısınız, qərarlar səhvdir. 7-sində qərarlar səhv deyil. Azər bəyin dediyinə gəlirəm. 7 qərar, 5 7 qərarlar səhv. Məsələ bundadır ki, bu artıq oyunun 40% deməkdir. Yəni bu 40% artıq oyunun məhv olub, 60% normal idarə olunub. Əgər həmin 80%-ə 1-ci liqa, 2-ci liqa, region, uşaq liqalarda daxil olsaydı, inanın ki, 80-20 onu deyirəm, uşaq liqa, əvəzedicilər hamısı 80-20 əksin olacaqdı göstərici. Oradan baxmaq lazımdır. Bugün Azərbaycanda uşaq liqalarında oyun qaydalarını bilməyən hakimlər var. Aydın məsələ. Top göydə ola-ola qapıya qol vurulur, deyir ki, top göydədir, mən oyunu bitirmişəm. Siz bu hakimiyyətdən nə gözləyirsiniz? Yəni bu Mən bir məsələni deyəcəm. Deblekeri yox, ondan əvvəlki dövrdə Avstriyalı bir Hakimlər Komitəsinin sədri vardı Azərbaycanda. Mən onun iş prinsiplərini bəyənməsəm də, onun media ilə işini çox bəyənirdim. Fritz Stuchlikdən gedir söhbət. Bəli, Stuchlikdən gedir söhbət. Adam ən azı 2 ayda bir dəfə bizi toplayırdı. Şəxsən mən o seminarların 4-ündə iştirak eləmişəm və ən yüksək bal da almışam. Bunu AFA da təsdiq eləyə bilər. Və bizə orada təlim keçirdi. Bir gün ərzində bizə müxtəlif yeni qaydalarla bağlı, müxtəlif epizodlarla bağlı video görüntülü təlimlər keçirdi və axırda suallar verirdi. Üzr istəyirəm, bu jurnalistlərə mi aid idi yoxsa funksionerlərə? Xeyr, jurnalistlərə. Jurnalistlərə. İdman mediasını Çünki siz həm də klub mənlə bərabər orada idman mediasının nümayəndələri də iştirak edirdi. Azər sən bir dəfə iştirak eləmişsən. 20 dənə video verirdi efirdə, əl epizodları, offside epizodları və deyirdi bunların hansını düzdür müəyyən eləyin. Və bir dəfə mən 19-unu düzgün müəyyən eləmişdim. Mənə dedi ki, sən hakim olmalısan. Söhbət nədən gedir? Yəni bu gün heç kəs düşünüb o Hakimlər Komitəsində oturan hakimlər, Deblekeri və yaxud AFFA-da olan funksionerlər düşünməsin ki, Azərbaycan idman mediasının hakimlikdən xəbəri yoxdur. Qətiyyən və qətiyyən. Bu gün mənim bayaq kulisdə Azər bəylə bir söhbətimiz oldu. Mən Avropaya çox böyük bir futbol demək məsələsi ilə bağlı çox böyük bir yerlərə gedib gəldim və orada bir şeylər gördüm ki, Azərbaycan hakimliyi, uşaq futbolu, biz Avropanın nəinki böyük beşliyindən, hətta Şərqi Avropa ölkələrindən belə çox-çox geridir. Yaxın durulasıdır. Yəni mən getdiyim ölkələr Macarıstan idi, Avstriya idi,
demək Çexiya idi. Siz Brüsseldə də həmin tədbirlə bağlı. Bəli, həmin tədbirlə bağlı olmuşam. Söhbət uşaq futbolunun akademiyalardan gedir. Biz çox geridəyik. Çox. İstər hakimlik baxımından, istər futbol akademiyaları baxımından, seleksiya baxımından, infrastruktur baxımından, Təlim baxımından. Yəni bunları etirar. Təlimlə bağlı AFFA-nın özü bildirdi ki, Azərbaycanda cəmi 7 təlimçi var. Yəni bu hesabat konfransında olan faktdır, yəni. Təəssüf ki, biz hər dəfə ümumiyyətlə futbolumuzda yeni rəhbər şəxs gələndə sabiqləri yada salırıq ki, o bundan daha yaxşı. Yəni halbuki əksinə olmalı. Bu da reallıqdır. Turanla bağlı məsələyə indi onunla da qayıdacağam. Yəni Turanın bilirsən ki, mövsümün sonunda stadionun meydançasının ot örtüyü ilə dəyişdirilməsi və olması məsələsi var. Stadionun digər tərəflərində tribunanın quraşdırılması məsələsi var. Əgər Turan bu gün Azərbaycan futbolunda böyük klub tək ad olaraq yox, Turan böyük addır. Mən bunu qəbul eləyirəm. Bunu qəbul eləməyənə də bunu sübut eləməyə hazıram ki, Turan böyük addır. Amma böyük klub olmaq istəyirsə, o stadionda onu eləmək mümkün olmayacaq. Turanın stadionu otdan olmalıdır. Turanın tribunlarında 20 min nəfər adam toplaşmalıdır və mən sizi inandırıram ki, Turan o tribunları dolduracaq. Bəzi maçların, yəni reallığı nəzərə alaq, hər maçda olmasa biz orada dolu tribunalar görəcəyimiz oyunlar olacaq. Sən təsəvvürünə gətirsən, Turan Avrokuboklarda oynayır və həmin stadiona Sparta Praqa gəlir. Tək Turandan, Tovuzdan gəlməyəcəklər ki. Yox. Bakıdan gələcəklər, digər regionlardan gələcək. Gəncədən gələcəklər, Şəmkirdən gələcəklər. Ad olaraq da. Turan ad olaraq da böyük addır. Yəni bu gün sən Türkiyədən 2 nəfər futbol azarkeşini danışdırsan, biri Turanın adını bilir. Deyəcək. Ümumiyyətlə məncə klub rəhbərliyində, klubun azarkeşlərinin də növbəti işi indi bu başlanğıc mərhələni keçdikdən sonra növbəti işi türk dünyasının brendinə çevirmək uğrunda işlər olacaq. Yəni məsələn traktor necə hazırda, hansı səviyyədədir? Böyük işlər görürlər. Çox və yavaş-yavaş Turan da o mərhələyə start verməlidir ki, artıq məsələn bəzi ölkələrdə, bəzi səhifələrdən paylaşılsın, bəzi təbliğat xarakterli görüşlərim olsun, bəzi əməkdaşlıqlarım olsun, yavaş-yavaş türk dünyasının klubuna çevrilsin. Doğru deyən məlumatda olan insanlar zaten bunu belə qəbul eləyir başqa ölkələrdə, türk dövlətlərində, amma məlumatı olmayanlara da bir tanıtım lazımdır. Məncə gələcəkdə bu yaxın gələcək. Necə ki bu tayda biz traktoru tanıyırıq, o tayda onlar Qarabağı tanıyırlar, həm də Turanın adına görə, çünki bilirsiniz ki, o tayda Turançılar çoxdur. Bunun ən böyük iş məncə Konferans liqası və yaxud da Avrokuboklardan birinin qrupuna düşməkdir gələcəkdə. Zaten o həmin vaxt pikə çatacaq, amma təbliğatdan da müəyyən bir mərhələyə gəlmək olar. Bu məsələnin bir hissəsidir. Yəni bu gün Turan inşallah Avrokuboklarda mövsümün sonunda iştirak eləyəcəksə, Turan o təbliğatının və PR-ın bir hissəsini görmüş olacaq. Bu 100-dən 20%-dir, 5-dən 1-dir. Amma başqa şeylər də var. Məsələn, bugün sizin gördüyünüz iş Turanın təbliğatı və PR üçün çox böyük işlərdir. Mən bugün əgər sosial şəbəkələrin çox böyük deyək ki, izləyici kütləsinə malik olan biri kimi oturub bu verilişi izləyirəmsə, mən əminəm ki, digərləri də izləyir. Yəni bugün Turan aşığı olan insanlar, Turan sevdalısı olan insanlar mütləq bunu izləyəcəklər. İnsanlar hardan informasiyalar indiki dövrdə? Daha çox sosial mediadan. Bəli. Üzərindən çox güclü PR eləmək lazımdır. Burada bir məsələ də var. Biz təkcə deyək ki, Türkiyədə və Azərbaycanda olan azarkeşləri, futbol sevərləri qazanmamalıyıq Turan adı ilə. Biz həm də Özbəkistan, Qazaxıstan, Qırğızıstan, böyük Turan dünyası var. Avrokuboklarda çıxış eləsə, mən səni inandırıram ki, traktorun Səhənd stadionuna topladığı 120 min azarkeş qədər olmasa da bir 50 min azarkeş toplaya biləcək stadionlar. Bizim üçün böyük göstərici olar. Əlbəttə ki. Yəni məncə artıq bunun zamanıdır. Yəni yetişib. Yavaş-yavaş, mərhələli şəkildə. Bəlkə də çoxdan eləməli idi, amma bu günləri yəni nə vaxt eləsək gecdir sözsüz ki. Amma indiki məqamdan, indiki Turan Tovuza olan yanaşmadan maksimum istifadə etmək lazımdır. Yeri gəlmişkən elə bayaq qeyd etdiniz ki, sosial şəbəkələrdən alırlar. Elə Araz Əhmədovun öz şəxsi səhifəsindən də təkcə Turan Tovuz deyil, digər komandalar var. Həm də Turan Tovuz haqqında da çox faydalı informasiyalarınızı görmüşəm sizin. Yəni o mənbələrdən biri də hörmətli izləyicilər Araz Əhmədovdur ki, böyük ehtimal ki, onun təqdimata ehtiyacı yoxdur. Tovuzlu azarkeşlər xüsusilə tanınırlar. Emin, Turan bir durğunluq dövrünü yaşadı.
Həmin durğunluq dövründə Turan çox şey itirdi. İtirdi, bəli. Çox şey itirdi. Ən birinci zaman. Bəli, bəli. 10 il ərzində Turan üçün itirilmiş çox böyük illər var. Bu gün Turanın Qarabağ səviyyəsində klub olmamasına səbəb həmin durğunluq illəridir. Amma indi bir Turanın əlinə bir şans keçib. Tovuz Azarkeşinin əlinə bir şans keçib. Həmin şans klubun prezidentidir, futbolu sevən prezidentidir, indiki rəhbərliyidir. Bundan maksimum istifadə eləmək lazımdır. Mən həmişə deyirəm, bəzən AFFA tərəfindən deyək ki, hansısa qurumlar tərəfindən Turana qarşı biraz haqsızlıqlar falan olanda həmişə bildirirəm ki, və dərhal çıxıram üzə deyirəm ki, Turana qarşı bu haqsızlıqları eləməyin. Nədən deyirəm bunu? Çünki Azərbaycan futbolunda bu günə qədər gördüklərim məni bunu deməyə vadar edir. Azərbaycan futbolunda zamanında belə önə çıxan klubların haqsızlıqla üzləşməsi sonunda həmin klublar Azərbaycan futbolundan siliniblər. Bunun bariz nümunələri var. Azarkeş də küsüb. Sizlər də bilirsiniz. Bəli. Haqsızlıq olub, rəhbərlik artıq küsüb və uzaqlaşıb. Azarkeş, Ordu, tribuna, stadion, o gözəllik, o görüntü, hamısı qalıb bir kənarda. Avropada öyünə biləcəyimiz görüntünü biz itirmişik. Tamamilə doğru. Biz Azarkeş ordusunu itirmişik. Biz futbola olan sevgini itirmişik. Yəni bu tək ki bunlar bir daha təkrarlanmasın. Söhbət burada tək Turan Tovuzdan getmir. Heç bir klubun başına bu gəlməsin. Azərbaycan futbolu tək Xəzər Lənkəranı itirməyib marka olaraq, ad olaraq və brend olaraq. Azərbaycan futbolu həm də böyük bir Azarkeş kütləsini itirib. Söhbət ondan gedir, əlbəttə ki. Yəni bu gün biz Turanı qazanmaq istəyiriksə, biz Turan Azarkeşini də qazanacağıq. Yəni bu gün Avrokubok maçına gələn Qarabağın hər 10 nəfərdən 3-ü Turan Azarkeşidir. Avrokubok maçlarında zaten hamı eyniləşir, hamı birləşir və hamı bir... Onlar bunu dillərinə gətirir ha, yeri gəlmişkən. Bəzi şərhlərdə görürəm, insan, bəli, bu çox gözəl faktı vurğuladınız. Yəni siz deyirsiniz, amma bunun argument var, fakt var. Mən neçə dəfə çıxıb qarşıma, istər bizim görüntülərdə, istər sizin görüntülərdə Qarabağ Azarkeşi olaraq Turan Tovuzla fəxr edirəm və yaxud da Turan Tovuzu dəstəkləyirəm yazılarını görmüşük. Çox maraqlı, həm eyni zamanda sevindirici bir fakt. Mən iki nüansı deyəcəm. Çox üzr istəyirəm, çox danışıram mən biraz. Yox, problem deyil. Yığılıb Azər ona görə. Mənə gəlir ki, çox maraqlıdır. Demək 2 dəfə hadisə oldu bu yaxınlarda. Biri bu gün olub. Və bu gün bir uşaq liqasının maçından çıxırdım mən. Siz oradan gəlirsiniz bura səhv eləmirəm. Bəli, maçdan gəlirəm. Maçlar köhnə Neftçi bazada keçirilir. İndi Judo Federasiyasının təlim məşq bazasıdır ora. Və mən oradan çıxanda bir nəfər kənardan bir gözəl bir qardaşımız idi. Araz müəllim, mən sizə təşəkkür edirəm. Dedim, nə ilə bağlı müəllim? Dedi, Turan Tovuza verdiyiniz dəstəkdən dolayı. Hər halda Tovuzda oldu. Tovuz Azarkeşi idi və mən də böyük bir qürurla dedim ki, bu hamımızın borcumuzdur, mənəvi borcumuzdur belə. Və onunla bir görüşdük, ayaqüstə şəkil zad çəkdirdi. Bir dəfə də bir hadisə oldu, bunu da deyəcəm. Bir dəfə oturub elə bir jurnalistlər, qardaşlarla kofe içirik, əyləşib bir yerdə, bir məkanda və bir nəfər içəri cavan oğlan girdi. Gəldi elə, dedi, Araz müəllim, siz olarmı bir dəqiqə? Dedim, yəqin ki, məni döyüb eləyəcəklər. Yəqin nəsə demişəm, xoşlarına gəlməyib. Və məni qucaqladı, öpdü. Dedi, mən Turan Azarkeşiyəm. Tovuzun dedi, Azarkeşiyəm və sizi çox istəyirəm. Siz həmişə Turanla bağlı həqiqətləri dediyiniz üçün. Yəni bilirsiniz nətərdir. Burada məsələ söhbət Araz Əhmədovdan getmir. Bu Emin Şəmsiyevdir. Onu da görəndə eyni reaksiyanı verirlər. Və bir başqa jurnalisti. Söhbət Turan sevgisindən gedir. İnsanlar baxır, izləyir. Demək ki, bu komanda haqqında danışmağa dəyər, izləmək lazımdır. Məsələ budur. Lazım. Oyuna qaydaq. Qaydaq oyuna. Geniş də ürəyimiz doludur. Oyuna qaydaq, oyunla bağlı bəzi indi hakim... Amma yayda oyunlar olmayan müddətdə mütləq Araz müəllimlə bu məsələləri danışaraq, yəni oyunlar olmayanda da bizim podkastlarımız davam edəcək. Davam edəcək. Bu tipli mövzular bizə lazım olacaq. Ən davam olunması məqamda elə yaydır. Sözsüz ki, bunlar hamısı davam edəcək bu məsələləri. Amma Turan Tovuzun qələbə qazanmağına baxmayaraq, yəni demək olmaz ki, hər şey yaxşı getdi həmin oyunda, komandada. Əslində, yəni bundan sonraki komandalarda heç də fakt deyil ki, hamısı qırmızı vərəq alacaq və Turan 10 nəfərə qarşı oynayacaq. Mən Rəhim Sadıqovdan bağlı danışdım, amma daha vacib bir məsələyə toxunduq orada. Sözsüz ki, istəyərəm bununla bağlı davam edək. Çünki qış transfer pəncərəsində Rəhimin transferi olanda mən bir balaca ehtiyatla yanaşırdım ona, amma Araz Əhmədov mənə dedi ki, mən səndən razı deyiləm, futbolçu özünü yaxşı tərəfdən göstərəcək və bunun şahidi olacaqsan. Elə bu günlərdə onun şahidi oldum, Araz müəllim düz qeyd edirdi ki, belə bir
vaxt olacaq. Yəni o çox faydalı futbolçudur komandaya. Rəhim çox lazımlı futbolçudur. Hətta görürsən biz bayaq söhbət eləyəndə mən bildirdim ki, Rəhim mənim imkanım o bir komandaya 11 nəfər Rəhim Sadıqov alaram. Yəni Rəhim Sadıqov əslində Azərbaycanda öz potensialını tam aça bilməyən çox istedadlı bir futbolçudur. Bəli, xarakterində problemlər var. Olsun. Amma bu demək deyil ki, o bir komandaya fayda verir. Yox, oyun başqadır, xarakter başqadır. Bəzən onun meydanda gördüyü iş maraqlıdır. Emin, bəzən xarakter futbolda oyuna təsir eləyir. Olar. Məsələn, Azərbaycan futbolunun ən parlaq simalarından biri Zaur Ramazanov. Zaur mənim dostumdur, qardaşımdır. Özünü də hədsiz çox istəyirəm. Çox gözəl, mənəviyyatı təmiz bir insandır. Zaur Ramazanovun vaxtı ilə dözümsüzlük xarakteri vardı. Heç nəyə qəbul edə bilmirdi, hövsələsizdir. İndi də elədi. Amma Zaur həmişə həqiqətləri deyən adam olub. Və bəzən təəssüflər olsun ki, ədalətsizliyi qəbul edə bilməyib. Və bəzən təəssüflər olsun ki, onun o xarakteri, təəssüflər olsun ki, futbolda ona mane olub. Zaur Ramazanovun oyunu vaxtı FIFA prezidenti izləyib bildirmişdi ki, bu Ronaldo səviyyəsində futbolçudur. Siz bu futbolçunu niyə heç kim tanımır? Niyə heç kim bilmir ki, sizdə belə bir futbolçu var? Yəni bax belə bir futbolçuydu Zaur Ramazanov. Elə sabiq futbolçulardan biri də Ceyhun Sultanovdur ki, onun da xarakteri, o hətta funksioner olanda da ona mane olurdu. Yəni aydın məsələdir. Bəli, var elə bir xarakter mane olur. Sadəcə və sadəcə eləmək istəyən işləməlisən ki, o sənin xarakterindən oyununun ortaq nöqtəsini tapmalıdır. Qızıl ortam. Mütləq tapmalıdır. Yəni səninlə davranışında, məşqlərdə sənə qarşı nümunəvi göstəriş, xüsusi bir diqqət, əz futbolçu var ki, özünə qarşı diqqət tələb eləyir. Görürsən ki, futbolçu var ki, ümumidir. Hava ilə, axınla axıb gedir. İnsan faktorudur. Yəni 11 nəfər futbolçudur, 11 nəfər fərqli insandır. Fərqli insandır. Hərəsi bir fərqli məktəbdən gəlib, hərəsi bir uşaq məktəbindən yetişib və fərqli məktəblərdən gəliblər. Rusiya futbol məktəbini görən var, yerli futbol. Bəzilərində uşaq məşqçiləri ola bilər ki, uşaq olanda onlara qarşı sərt davranıb. Bəzilərinin uşaq məşqçiləri ola bilsin ki, onlara sevgi ilə yanaşıb. Bunlar sonrakı onların futbolçu kimi formalaşmasında rol oynayır. Bəli, xarakterinə təsir eləyir. Yəni Rəhim Sadıqov da eyni vəziyyətdir. İndi Qurbanverdiyev hər halda səndən məndən milyon dəfə çox bilir. Yox, sözsüz. O onları gözəl dəyərləndirir. Detallı danışsaq, sonuncu oyun olsun, ondan əvvəlki bir neçə oyun olsun. Topla çox gözəl davranışı var. Canlı da izləmişik, televiziya vasitəsilə də izləmişik və nəzərə çarpacaq dərəcədə insanın topla gözəl davranışı var və ani qərar verib ötürməni eləyir. Yəni hər yerdə boş yer yoxdur axı, hara gəldi versin. İdeal bir nöqtə tapır və ötürməni eləyir. Sadəcə olaraq hücumçu Rəhimi anlamır və yaxud da inanmırmı ki, Rəhim o ötürməni verəcəksə qaçım ora. Yəni bu problemlər var. Hücumda həm də problemlərdən biri də həm də budur. Bəziləri mən nəyə diqqət eləyirəm? Rəhimlə oynamaq üçün asan deyil. Rəhimlə oynamaq üçün onu çox başa düşməlisən. Bəli. Bəziləri Azər bəy bildirir ki, Turan bu qədər futbolçu alıb, Turan bu qədər futbolçu alıb, Turan niyə belə oynayır, Turan bu qədər. Azərin ən çox gileyləndiyi məqamlardan biri odur, düz deyirsiniz. İndi mən nəyə gətirirəm söhbəti? Baxın, bu gün heyət olaraq İsmail Zülfüqarlı və digərləri Turan heyətini gəlin sabahla yanaşı qoyaq. Çox aşağı. Bəli, qat-qat. Nə gözəl. Qat-qat. Sözsüz. Söhbət kəmiyyətdən getmir, söhbət keyfiyyətdən gedir. Bu gün İsmail Zülfüqarlı bizim gözəl qaqaşımızdır. Mən də çox istəyirəm onu. Neftçidə oynaya bilmədi, düşə bilmədi heyətə və oradan çıxdı, gəldi. Digər ikinci bir futbolçu Əhmədov. O Kəpəzdə idi. O da bizim gözəl qaqaşımızdır, Azərbaycanlıdır, yerli futbolçumuzdur. Mənim yerli futbolçulara canım qurban, mən həmişə deyirəm. Amma söhbət heç kim məndən inciməsin. Söhbət kəmiyyətdən yox, saydan yox, söhbət keyfiyyətdən gedir. Bugün sən Sabahın heyətindəki həmin cinahlarda oynayan futbolçuların adlarına bir bax. Bəli. Kifayət qədər ümumiyyətlə onlar Azərbaycan futboluna bir gərginlik qatan oyunçulardır. Turanın vurduğu ikinci qolda qapıçı Qazaxıstan yığmasının qapıçısının etdiyi səhvə bir bax. Pakatilov. Adamın aldığı maaş Turanın 4 futbolçunun maaşından çoxdur. Yəni bugün bəzi insanlar durub deyir ki, Serrano var, Turan heyəti belə güclüdür. Yox mənim əzlərim. Say çoxdur. Say çoxdur, 26 nəfər. Amma söhbət keyfiyyətli futbolçudan gedirsə, keyfiyyətli futbolçu təəssüflər olsun ki, bəziləri Turanı buna görə tənqid eləyir. Bölgə komandalarına getmir. Bakı komandalarında
Bəli, asandır. şəkildə. Bakı komandasına Əlbəttə. oyuncu cəlb eləmək asan. Çox rahat. Sən legionerlə özün bilirsən. Mən danışıram Bilirəm, legionerlərə. Legioner deyən haran komandası deyirsən Bakının. O problem yoxdur. Bakı baxır, açır internetdə Bakıya baxırsan maşallah Bakı hər yerdən gözəl. Alov gülləsini görür və okey verir yəni. Belə bir fakt var. Turan deyir Tovuzu açır, görür ki həyət evləri yaşıllıq və həmin dəqiqə deyir ki yox. Onlara Yəni, ora infrastruktur, getmir. onlara infrastruktur daha çox maraqlı, bəli. Məsələ bundan ibarətdir. Sənin bu gün daha keyfiyyətli heyət toplamağın üçün tək futbol klubu olaraq inkişaf eləməyin yetərli deyil. Regionun da infrastrukturu vacibdir. Yəni bu gün görürsən hər kəs Gəncənin stadionundan danışır, Gəncədə stadion. Mən sizə əmin edirəm ki, Kəpəzin stadionu düzəlsin, Gəncənin Kəpəzin heyətində hansısa kənara çıxmalar olmasa, o futbola ayrılan pul həqiqətən də komandaya yatırılarsa, mən sizə inandırıram ki, Kəpəzə çox yaxşı futbolçular gələcək. Amma yenə deyirəm, o kənara çıxmalar olmasa. Hə, aydın məsələdir. Düzgün qeyd Keçək məncə biz sabah oyunundan çox Naxçıvanla oyun daha bir vacib oyun gəlir. gözləntilərini Qabaqda final, üçüncülük üçün çempionatdan çempionatdan Avrokuboklara getmək üçün finaldır bu. Deyə bilərik. Nəsə mən də bilmirəm, bəlkə də hər zaman mən buna görə qınayım, amma çox pozitivəm, yəni Naxçıvan üzərində də sərfəli nəticə ümid edirəm və yaxud da mövsümün sonuna doğru komandanın üçüncülüyü götürəcəyinə mənim inamım çoxdur. Baxmayaraq ki, indi futbol tərəfindən çox çətin görünür. Ancaq mən düşünürəm ki, bunu edə bilər yalnız bir halda, yəni köhnə sistemdən. Köhnə deyəndə indiyənə kimi oynadığı, qurduğu sistemdən müəyyən qədər biraz əl çəkib, dəyişib bir balaca. Düzdür, yenə də resurs problemi yenə də var. Şəhriyardır, sual altındadır. Marandiçi komandanı aparan arxasıca düzdür. Yaxşı ki, Serrano qalıb komandada. Hazırda Marandiçinin işini hətta daha yaxşısını görür, amma təkdir insan. Marandiçi yoxdur və Millerdir. Lazım olan 3 futbolçu var idi. Sanki gözümü də başa düşmürəm nə oldu. Ən lazımlı 3 futbolçu var idi ki, komandanı daşıyanlar, bunların da yoxluğu var. Bunların da üzərinə hocanın Qurban Berdiyevin inadları var. Məsələn, Xəyal, Ayxan oynadılmadı dəfələrlə. İndi görsən Ayxanı gördük. Yəni Ayxan sol ayaq onda həmişə işləyir, amma yenə də oyun üslubuna görə məsələn, ötən mövsüm Ayxanın daha çox şansı var idi qapı istiqamətinə zərbə endirməyə, oyun üslubuna görə. Tez-tez də qola çevirirdi, ən azı yoxlayırdı, təhlükə hiss etdirirdi rəqib üçün. Amma bu dəfə indi hazırki mövsümdə o şansı daha az alır deyənə, nadir hallarda ya fərqlənir, ya məhsullar ötürməklə. Əslində son vaxtlar çıxdığı bütün oyunlarda. Yox, aydın məsələdir, amma son vaxtlar, yəni oyun üslubunun da bir təsiri var buna. Komanda tam olaraq hücum üzərində qurulmayıb. Məncə biraz vabank getmək zamanıdır. Mən belə düşünürəm. Yenə də Araz müəllimin də fikri çox önəmlidir. Məncə Ayxanın oynamamasının daimi mütəmadi olaraq start heyətində günahı özündədir. Günahı özündədir, ona görə ki 90 dəqiqə oynamağa hazır deyil. Oyundan çıxıb önəmli məqamlarda qol vura bilər. Amma bu demək deyil ki, bu futbolçu 90 dəqiqə yeni performans sərgiləyəcək. Bunu da məşqlərdə görən baş məşqçidir. Mən həmişə deyirəm, biz kənardan danışa bilərik, amma biz məşqin içində deyilik. Məşqin içərisində çox şeylər ola bilər və həmin şeylər ancaq Qurban Berdiyev görür. Bugün Ayxan Hüseynovun 90 dəqiqə mən hansısa bir oyunda axıra qədər qalıb eyni performansı sərgilədiyini görməmişəm. Razıyam. Çox istəyirəm, gözəl futbolçudur, sol ayağı möhtəşəmdir. Yaxşıdır. Amma bu demək deyil ki, sən 90 dəqiqə mübarizə aparmağa hazırsan. Sizcə onun maksimumu neçə dəqiqədir? Yəni onun maksimumunu artıq Qurban Berdiyev bilir. Bilir ki, həmin maksimumu verir və o da çıxıb orada qol vurur. Yarım saat mı, 45 dəqiqə mi? Yəni elə fikirləşir. Yəni 65-ci dəqiqədən sonra həmişə məşqlər həmişə əvəz etməyə əl atırlar. Yəqin ki, lazım bilərsə həmin vaxt atacaq. Yəni bu gün Ayxanın 90 dəqiqə komandaya xeyir verəcəyini bilə-bilə Qurban Berdiyev onu kənarda saxlaması qeyri-mümkün. Saxlamaz, bəli, saxlamaz. Hər halda saxlamaz. Bu reallıq deyil. Və Araşı, yəni nəhayət dünənləri, yəni sonlarda da olsa meydanı yenə də buraxdı. Futbolçu meydana daxil oldu. O da çarəsizlikdən edilmiş bir transfer. Mən də elə düşündüm. Elə onu demək istəyirdim ki, Emin Üzürlü say sözün ağzından. Yox. Elə mən demək istədim. Bu gün hər kəs bildirir ki, Qurban Berdiyevin aldığı Araş falan belə. Qurban Berdiyev Araş almır. Qurban Berdiyev son anda həmin mövqeyə hansı futbolçu təklif olunursa, onların içərisindən ən yaxşı variantı seçir. Maliyyə cəhətdən, karyera cəhətdən. Bunların da içərisində belə görünür ki, ən normalı Araş imiş.
Bu gün son anda alınan transfer, son anda edilən transferdən yüksək bir verim gözləmək düzgün olmazdı. Bəzən bu futbol reallıqlarını da qəbul eləmək lazımdır. İnsanlar həmişə düşür. Bu gün Marandiçdən danışdım. Marandiçin Turana verdiyi xeyir həmin dəqiqə mi olub bu Turana gələndə? Yox. Yox, zamanla sözsüz. Zamanla yavaş-yavaş uyğunlaşdı, bəli, adaptasiya oldu. Adam uyğunlaşdı və özünü göstərməyə başladı. Bu reallığı qəbul eləmək lazımdır. Amma onun bir türk dilində deyəcəm bu ifadəni, bir kapasitəsi vardı. Amma bu gün Araşın kapasitəsi o deyil də. Yəni biz bunu qəbul eləməliyik. Amma bunu sənlə mənlə bərabər Qurban Berdiyev də gözəl bilir və mövsümün sonuna qədər bir təhər situasiyadan çıxmaq üçün onu götürməyə məcbur idi. İndi Araz Naxçıvanla maçdan danışırıq. Bu gün Araz Naxçıvan heyətində olan legionerlərlə Turan heyətində olan legionerlərin səviyyəsi bir deyil axı. Yox, onlar Azərbaycan çempionatına çox gözəl bələddilər birincisi. Səviyyə məsələsi var. Filippo və Machado. Məsələ Araz Naxçıvanın mərkəz müdafiəçisi bu gün həqiqətən bir çox klubların transfer listəsində olan bir futbolçudur. 24 yaşı var, cavandır, perspektivlidir, çox yaxşı oyun qurur arxadan. Bu gün Machadonun çempionatda vurduğu önəmli qolları heç bir futbolçu vurmur. Bu gün Felipe'nin oynadığı çox futbolçu oynaya bilmir. Gəlin bu reallığı qəbul eləyək. İndi bəziləri mən deyərdim ki, Felipe Santosla elə Machadonun hesabına o tandem bəli, çox böyük iş görür bu gün burada. Bu gün biz Turanı müqayisə eləyəndə biz ad olaraq müqayisə edirik. Biz yox, daha doğrusu futbol azarkeş ad olaraq müqayisə. Turan, Araz Naxçıvan udmalıdır. Amma udmalıdır sözünün altında nələrin yatdığını var, bəli. düşünmək lazımdır. Asandırmı? Bir heyətə baxaq. Düzdür. Aydındır. Amma bir məsələ var ki, eyni sözü siz indi gətirdiniz ki, Araz Naxçıvanla oynayanı udmalıdır falan, bunun altında başqa şeylər gizlənir. Amma Səbail ilə oyunda məsələn. Razıyam. Bax, orada artıq orada bəs nəyi gətirək? Yox, yenə gəlirik həmin məsələyə. Xatırlayırsınızsa biz burada bir verilişdə olmuşduq və mən bir ifadə işlətmişdim ki, Səbail və Kəpəzlə oynayan komandalar final maçlarına çıxacaqlar bundan sonra. Və eyni şey də oldu. Yəni bu gün Kəpəzin bir tur bundan öncə Sabahı udduğunu xatırla. Bəli. Elə deyilmi? Elədir. Kəpəz artıq 3-4 məşqçinin göndərilməsinə səbəbkar olan komandadır. Və bəli, bu gün biz indi verilişi çəkdiyimiz vaxtda izləyicilərimizin də diqqətinə çatdıraq. Kəpəz Araz Naxçıvan maçı var. İstəyirik onu. Və iş o yerə gəlib ki, Turanın bir çox istiqamətlərdə taleyi Araz Naxçıvandan asılıdır. Birincisi Kubokda Qarabağdan ilk oyunudur və ondan sonrakı ssenaridə Araz Naxçıvan Qarabağ duelinin rolu böyükdür. Məsələn, finala Araz Naxçıvan çıxarsa, artıq oradan Sabah Fənəfçinin çempion olmaq şansı daha çox olacaq. Amma Qarabağ çıxarsa yenə bir orada daha böyük ümidlər var. Çempionatda da eyni bənzər mübarizədir. Yenə Turanın taleyi özündən bərabər Araz Naxçıvandan asılıdır. Və başqa bir maraqlı məqam Eminin də qeyd etdiyi kimi, hazırda bu saniyə, bu dəqiqə üçün Turan Tovuzun əzəli və əbədi rəqibi, dostu, qonşusu, yaxını Kəpəzdən böyük gözləntiləri var. Oyunda hesab 0-0-dır. Kəpəz görək Turan Tovuza kömək eləyəcək yoxsa yox? Sözsüz ki, birazdan biləcəyik. Çatandan sonra biləcəyik. İzləyicilərimiz. Azər, məncə kifayət qədər fərqli, eyni zamanda kifayət qədər maraqlı bir buraxılışımız oldu. Araz bəy, bir daha təşəkkür edirəm sizə zaman ayırıb bura gəldiyiniz üçün. Məncə bitirək və növbəti tur Araz Naxçıvan Turan Tovuz oyunundan sonra yenidən növbəti buraxılışımızı çəkib. Çox qaynar, həmin oyundan sonra çox fərqli buraxılış olacaq həqiqin ki. Bəli, səbirsizliklə bütün azarkeşlər, bütün Turan cəmiyyəsi həmin. Və nəticədən asılı olmayaraq onu da qeyd edək. Turan qalib gələrsə tamam başqa bu havada olacaq. Turan məğlub olarsa qılıncımızı itiləyəcəyik. Qurban Berdiyev və onun komandasından asılıdır bizim növbəti buraxılışımıza hansı? Əslində onlar məğlub olanda bizə daha çox sərf eləyir. Təbii bu bir zarafatdır. Çünki reytinqimiz yaxşı olur. Çünki tənqidin reytinqi ümumiyyətlə həmişə yuxarı olur. Belə, təşəkkür eləyirik növbəti buraxılışlarda görüşmək ümidi ilə. Sağ olun.